Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ailə üzvlərini qətlə yetirməkdə təqsirli bilinən Əhməd Əhmədovla bağlı yenilik vasitələrə az xəbər verir ki, Tər və Müsavatın hüquq mühafizə orqanlarındakı mənbədən aldığı məlumata görə, Əhmədov hələ ki, bir saylı Bakı İstintab təcridxanasındadır. Bundan başqa təcridxanada olan Əhmədov xəstəliyinin müalicəsi üçün lazım olan dərmanları da məcburi qaydada qəbul edir. Müalicədən tam şəkildə imtina etmişdi. Son 3 ayda Əhmədov həkimin təyin etdiyi bütün müalicəni yerinə yetirməyib və düşdüyü psixoloji vəziyyətin səbəbi də məhz budur. Bu arada istintaq üçün açar figur sayılan şəxs isə Əhmədovun bacısının Moskvada yaşayan əridir. Hələ ki, sözü gedən şəxs istintaqa gəlməyib və ifadə verməyib. Əldə etdiyimiz məlumata görə Əhməd Əhmədovun rəhmətə gedən bacısı və əri boşanıblar.